Peyk vasitəsilə yerin məsafədən müşahidəsi xidmətlərinin geologiya və geofizika sahəsində tətbiq imkanları genişləndirilir. Bu məqsədlə Geologiya və Geofizika İnstitutu və Azərbaycan Kosmik Agentliyi arasında əməkdaşlıq haqqında anlaşma memorandumu imzalanıb. Coğrafi informasiya sistemləri və peyk məlumatlarından istifadə etməklə ölkə ərazisində seismik riskin qiymətləndirilməsi aparılacaq. Həmçinin işğaldan azad olunan ərazilərdə məsafədən müşahidə texnologiyaları tətbiq edilməklə faydalı qazıntı yataqlarının tapılması üzrə tədqiqat işləri həyata keçiriləcək. Biz bu günləri olduqca çox GPS-lər Azərbaycan ərazisində qurmuşuq və o GPS-lər yer təkinin hərəkətlərini göstərir. Amma kosmik materiallar onları bir qədər də dəqiqləşdirir, bir yerdə korrelasiya aparıb onları yer səthi ilə, kosmosdan alınan məlumatlarla uzlaşdıraraq həmin onları xeyli dəqiqləşdirmək imkanı yaradır. Ölkəmizdə su anbarlarının geologiya və kosmik monitorinqdan istifadə edərək su anbarlarının monitorinqi və sudan səmərəli istifadə olmasına bağlı təkliflərin hazırlanması sahəsində və o cümlədən ölkə ərazisində faydalı qazıntı yataqlarında tədqiqat işlərinin aparılması məqsədi ilə əməkdaşlıq nəzərdə tutulur. Əməkdaşlığımız həmçinin yeni tədqiqat işlərinin aparılmasına Azərkosmos tərəfindən dəstək, birgə təlimlər və seminarların keçirilməsi nəzərdə tutur.